It's been a long time since we met. Son görüşümüzden uzun müddet geçti. Bu ötən il olmuşdu. Bu vaxt ərzində bir çox hadisələr baş vermişdi. Birincisi, pandemiya bütün dünyada vəziyyəti tamamilə dəyişmişdi. Bununla yanaşı Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli regionda vəziyyəti dəyişdirmişdi. Hazırda regionda tamamilə yeni vəziyyət mövcuddur. Azərbaycan 30 ilə yaxın davam edən münaqişəni həll etdi və buna güc yolu ilə və siyasi vasitələrlə nail oldu. Mən həmsədr dövlətlərin başçılarından olan Prezident Putinin dedikləri ilə razıyam ki, Dağlıq Qarabağ münaqişəsi artıq tarixə qovuşub. Mən də həmin fikirdəyəm. Təəssüflər olsun ki, Minsk qrupu münaqişənin həllində heç bir rol oynamayıb. Halbuki bunu etmək üçün Minsk qrupu 28 il ərzində müvafiq mandata sahib idi. Mən son 17 il ərzində danışıqlarda iştirak etmişdim. Lakin müharibə zamanı dediyim kimi, Minsk qrupunun ideyalarla çıxış etmək və yaradıcı olmaq istiqamətində müəyyən fəaliyyəti olsa da, bunlar heç bir nəticə verməmişdir. Reallıq bundan ibarətdir. Beləliklə, Azərbaycan bu məsələni özü həll etmişdi. Biz Ermənistanı döyüş meydanında məğlub edərək, İşğalçının məğlubiyyətini etiraf etməyə və bizim Ermənistanın kapitulyasiyası hesab etdiyimiz bəyanatı imzalamağa məcbur etdik. Ermənistan iqtidarından başqa ölkənin bütün siyasi qüvvələri də bununla razıdır ki, bu kapitulyasiyadır. Və onlar bunu alçaldıcı kapitulyasiya adlandırırlar. Bunun tam məsuliyyəti Paşinyanın diktatura rejiminin üzərinə düşür. Artıq qeyd etdiyim kimi, mən prezident olaraq bu danışıqlarda 17 il ərzində iştirak etmişdim. Mənim Ermənistanın əvvəlki prezidentləri ilə də danışıqlar aparmaq təcrübəm olmuşdu. Burada hər hansı bir nəticə əldə olunmasa da, proses baş verirdi. Paşinyan prosesi məhv etmişdi. O, danışıqlar prosesinin formatını alt-üst etməyə cəhd etmişdi və onun təxribatçı hərəkətləri və bəyanatları danışıqları tamamilə mənasız etmişdi. Mən dəfələrlə onun hərəkətlərinə və söylədiklərinə istinad etmişəm. Bu, tamamilə qəbul edilməz idi. Onun Azərbaycan dövləti və xalqına qarşı təxribatçı və təhqir edici əməlləri və bəyanatlarına cavab verilməli idi. Və biz onu ciddi şəkildə cəzalandırdıq. Beləliklə, o öz məğlubiyyətini etiraf etməyə, atəşkəs üçün yalvarmağa məcbur oldu. Əslində, bunu 44 günlük müharibə əsnasında hər gün edirdi və gündə bir neçə dəfə dünya liderlərinə zəng edirdi. Onun zəng etmədiyi Avropalı lider tapmaq çətin olar. O, atəşkəsin təmin edilməsini xahiş edirdi, lakin o, mənim şərtlərimə əməl etmək istəmirdi. Halbuki, mənim yeganə şərtim var idi. O isə bir neçə ay öncə mənə 7 şərt irəli sürmüşdü. Mən onları rədd etdim və dedim ki, mənim yeganə şərtim var, torpaqlarımızdan çıx. Əks təqdirdə Azərbaycanın dəmir yumruğunu görəcəksən. Müharibə zamanı mən bir neçə dəfə bunu bəyan etmişdim. Onun hansısa naziri deyil, şəxsən Paşinyan bizə torpaqlarımızdan çıxmaqla bağlı tarix verən kimi biz dayanacaq
Nəticədə bu baş verdi və mən hər zaman olduğu kimi verdiyim sözə əməl etdim. Paşinyan isə nə mənim, nə də öz xalqının qarşısında heç vaxt vədlərinə sadiq olmadı. O yalancıdır. Və hesab edirəm ki, erməni xalqı artıq bunu anlayıb, o indi də yalan danışmağa davam edir. Ancaq bunun artıq Azərbaycanla heç bir əlaqəsi yoxdur. Bu artıq Ermənistanın daxili siyasətinə aiddir. Noyabrın 9-undan 10-una keçən gecə, o bəyanatı imzaladığı andan biz dərhal dayandıq. Növbəti saatda biz dayandıq. Biz həmçinin qoşunların çıxarılmasına da vaxt verdik. Bundan əlavə, Rusiya prezidentinin müraciəti əsasında biz onlara Kəlbəcərin boşaldılması üçün əlavə 10 gün vaxt verdik. Halbuki erməni quldurları və Ermənistan qoşunları Kəlbəcərdə etnik təmizləmə apararkən azərbaycanlılara heç bir gün də vaxt verməmiş və onları qətlə yetirmişdilər. Azərbaycanlılar oradan qovulmuş, aprel ayının əvvəli havanın çox soyuq olduğu vaxtda 3500 metr yüksəklikdə olan dağlardan keçməyə məcbur edilmişlər. Onların bir çoxu oradaca donmuşdu. Biz isə onlara əlavə vaxt verdikdə onlar nə etdilər? Onlar özlərinin tikmədiyi evləri yandırmağa başladılar. Onlar hər şeyi dağıtmağa başladılar. Mənə bir neçə gün öncə verilən məlumata görə, onlar orada bütün hidroelektrik stansiyaları dağıtmışlar. Onlar bizim meşələri yandırmış və ağaclarımızı kəsmişlər. Özlərini vəhşi kimi aparmışlar. Bu cür davrananlara başqa ad vermək olmaz. Ancaq biz sözümüzü tutduq. Biz müharibəni dayandırdıq. Hər kəsə bəllidir ki, bunu etməsəydik, nə baş verəcəkdi? Ermənistan ordusu darmadağın edilmiş, ruhdan düşmüşdü və artıq nə isə etmək üçün heç bir imkana malik deyildi. Biz isə döyüş meydanında cəsarət, ruh yüksəkliyi və peşəkarlıq nümayiş etdirərək ermənilərin 10 illiklər ərzində ordularının məğlub edilməzliyi haqqında yaratdıqları mifi darmadağın etdik. Biz Azərbaycan ordusunun məğlub edilməz olduğunu nümayiş etdirdik. Biz 44 gün ərzində işğal edilmiş ərazilərin böyük hissəsini, 300-dən artıq şəhər, qəsəbə və kəndi, o cümlədən, Azərbaycanın tarixi Şuşa şəhərini işğaldan azad etdik. Biz kimin kim olduğunu göstərdik. Mənim işğaldan azad olunan ərazilərə səfərim zamanı, işğal olunmuş torpaqlarımızı nə vəziyyətə saldıqlarının şahidi oldum. Bu haqda məlumatım var idi və internetdə bununla bağlı materiallarla da tanış idim. Füzulidə bir dənə də olsun salamat bina yox idi. Hər şey yerlə yeksan edilmişdi. Bir dənə də bina tapılmadı ki, orada bayrağımızı qaldıraq. Ağdamda isə tamamilə dağıdılmamış yeganə tikili məscidin binasıdır. Araşdırdıqda məlum oldu ki, onlar Ağdamda məscid binasını məsafə ölçmək üçün saxlayıblarmış. Azərbaycan ordusu hücuma keçdiyi təqdirdə onlar bu vasitə ilə məsafəni ölçməli idilər. Yəni, məscid istinad nöqtəsi kimi istifadə edilirdi. Lakin biz Ağdamdan əks hücuma keçmədik və onların gözləmədikləri istiqamətdən irəlilədik. Biz Ağdama bir güllə atmadan gəldik. Bunları danışmağıma səbəb bunun ilk növbədə həqiqət olmasıdır.
Bundan əlavə siz bir ildən artıq müddətdən sonra bura səfərə gəlmişsiniz. Mən Azərbaycan xalqı ilə açıq və səmimi olduğum kimi, sizinlə də eyni dərəcədə açıq və səmimi danışmaq istəyirəm. Bütün bu 44 gün ərzində mən xalqa yalnız həqiqəti söylüyordum. Paşinyan isə həm xalqına, həm də gündə bir neçə dəfə zəng etdiyi tərəfdaşlarına yalan danışırdı. O, bugün də yalan danışmağa davam edir. Ancaq dediyim kimi, artıq bu məsələ narahatlıq doğurmur. Biz məsələni həll etdik. Biz ərazimizi işğaldan azad etdik. Müharibə zamanı mənə Azərbaycan ordusunun itkiləri barədə çoxsaylı suallar verilirdi. Mən demişdim ki, biz bu məlumatı müharibə bitdikdə açıqlayacağıq. Belə də oldu. Bizim qəhrəmanlarımızın, şəhidlərimizin fotoşəkilləri və onların adları televiziya vasitəsilə nümayiş etdirilir. Müharibə zamanı mən Ermənistan ərazisini işğal etmək niyyətində olmadığımızı bəyan etmişdim. Halbuki sizin də təsəvvür etdiyiniz kimi, bunun üçün bütün imkanlarımız var idi və həmin imkanlar bu gün də mövcuddur. Lakin bizim belə bir niyyətimiz yoxdur. Mənə bununla bağlı sual veriləndə dedim, xeyr. Biz öz ərazimizi işğaldan azad etmək istəyirik və biz öz torpağımızda döyüşəcəyik və biz sözümüzə sadiq olduq. Eyni zamanda bildirmişdim ki, bizim üçün Naxçıvanla quru əlaqəsinin yaradılması həyati əhəmiyyət kəsb edir. Biz buna siyasi yollarla nail olduq və Paşinyan bunu bəyanat vasitəsilə imzaladı. Bununla da Naxçıvanın Azərbaycanın digər hissəsi ilə əlaqəsi təmin ediləcək. Bunun özü də Azərbaycan üçün vacib tarixi nailiyyətdir. Eyni zamanda bu, regionun gələcəkdəki fəaliyyəti ilə bağlı müzakirələr üçün yeni imkanlar yaradır. Müharibə zamanı beynəlxalq mediaya verdiyim çoxsaylı müsahibələrimdə mən bildirmişdim ki, bizim erməni xalqı ilə problemimiz yoxdur. Bizim davamız işğalçılarladır. Ərazimizi işğal edən cinayətkarlarladır. Ermənilər isə hazırda ölkəmizin müxtəlif bölgələrində yaşadığı kimi təhlükəsiz və ləyaqət şəraitində yaşaya bilərlər. Onların güzəranları bizim idarəçiliyimiz altında yaxşı olacaq. Biz müharibədən sonra ermənilərin əvvəl yaşadıqları kəndlərin vəziyyətini görürük. Orada səfalət hökm sürüb. İnsanlar oralarda inanılmaz şəraitdə yaşayıblar. Yəni, bu işğalın məqsədi nə idi? Nə üçün ermənilər öz xalqının nümayəndələrini uzun illər ərzində orada qul kimi saxlayırdı? Bilmirəm, görmüşsünüz yoxsa yox, müharibənin ilk günlərində Azərbaycan ordusu, Ermənistan ordusunun səngərlərinə daxil olanda, orada məhv edilmiş işğalçıların bəzilərinin bir-birinə zəncirləndiyinin şahidi olduq. Bu, şok edici videolar idi. Yəni, onlar insanları səngərdə durmağa məcbur edirdilər. Qaçmaq, mövqələrini tərk etmək istəyənlərin qarşısı belə alınırdı. Müharibə zamanı onların xüsusi qrupları var idi ki, onlar Ermənistan qoşunlarının arxasında dayanaraq qaçmağa cəhd edən öz millətinin nümayəndələrini qətli yetirirdilər. Belə hadisələr çox baş vermişdi. Onlar müharibə canlılarıdırlar. Gəncəni ballistik raketlə atəşə tutmaları, Bərdə və Tərtər şəhərlərinin kaset və fosfor sursatı ilə atəşə məruz qalması, işğal edilmiş ərazilərdə qanunsuz məskunlaşdırma, bunların hamısı hərbi cinayətlərdir və onlar bununla fəxr edirdilər. Sarkisyan və Koçaryan hərbi cinayətkarlardılar. Dağıdılmış Ağdam məscidi qarşısında çıxışımda dediyim kimi, biz Sarkisyan və
Köçəryanı məğlub etdik. Onlar məsuliyyəti Paşinyanın üzərinə atmaq istəyirlər. Ancaq mən demişəm ki, Paşinyan heç kimdir. O, Sarkisyan və Köçəryan rejiminə qarşı etiraz dalğası üzərində hakimiyyətə gəlmiş təsadüfi bir insandır. Bu adamın heç bir bilik və təcrübəsi yoxdur. Onun beynəlxalq münasibətlər və ölkənin idarəçiliyi haqqında təsəvvürü yoxdur. Həyatında kiçik bir kolxoza belə rəhbərlik etməyən insandır. Yəni, təkcə onu günahlandırmaq olmaz, düzdür. O, bizi təhrik etdi, qəbul edilməz hərəkətlər etdi və buna görə cəzalandırıldı. Lakin biz Sarkisyan və Köçəryan ordusunu məğlub etdik. Bu ordunu 30 il ərzində yaradanlar onlar idi. Beləliklə, bu hərbi cinayətlər hazırda sənədləşdirilir. Biz artıq bizim şəhərlərə qarşı törədilən əməllərlə bağlı hüquqi prosedurlara başlamışıq. Biz beynəlxalq tərəfdaşlarımızı dəvət etmişik ki, mülki əhalimiz, infrastrukturumuz, dini və mədəni abidələrimizə dəymiş ziyanın müvafiq təhlili aparılsın. Hər bir şey sənədləşdiriləcək və biz bu cür şəraitə uyğun olaraq zəruri addımlarımızı atacağıq. Qanunsuz məskunlaşdırma hərbi cinayətdir. Minsk qrupu rəsmi olaraq iki dəfə işğal olunmuş ərazilərə missiyalar təşkil etmişdir. Birində bu fakt araşdırıcı missiya adlandırılmış, digər vaxtda isə bunun adı vəziyyətin yerində qiymətləndirilməsi missiyası idi. Anji Kaspişik bunu yaxşı bilir. O, bu prosesin veteranlarından olub. O da oralarda olub. Eyni zamanda Minsk qrupu həmsədrləri dəfələrlə işğal olunmuş ərazilərə səfər etmişlər və Ermənistan rejiminin hərbi cinayətlərinin şahidi olmuşlar. Şəhərlərimizin tam dağılmasının şahidi olmuşlar. Söhbət yalnız Ağdam və Füzulidən getmir. Cəbrayıl də eyni vəziyyətdədir. Kərbəzər və Laçında onlar yalnız bəzi evləri məskunlaşmaq üçün istifadə edirdilər. Qubatlı ilə Zəncilanda onlar Suriyalı erməniləri yerləşdirməyi planlaşdırırdılar və onları muzlular kimi istifadə edirdilər. Əlimizdə ermənilərin istifadə etdiyi muzlular barədə saysız hesabsız faktlar var. Mən artıq dedim ki, oranın sakinləri əslində kimlərdir və bunu təkrar etmək istəmirəm. Lakin əlimizdə pasportlar var. Həbsxanalarımızda əcnəbilər var. Bir sözlə, bütün bunlar böyük sual doğurur. Münaqişə BMT-nin Təhlükəsizlik Şurasının qətnamələrinə, ATƏT-in qərarlarına, digər beynəlxalq təşkilatların qərarlarına baxmayaraq, bu qədər illər ərzində niyə həll olunmurdu? BMT Təhlükəsizlik Şurasının 3 daimi üzvü öz imkanlarından, potensialından istifadə edə bilmədi ki, ermənilər çıxmağa məcbur olsun. Hətta bəzi ərazilərdən çıxara bilmədi. Onlar bacarmadı, yoxsa istəmədi. Bu, açıq sual olaraq qalır. Lakin hazırda bu artıq fərq etmir. Münaqişə həll olunub. Azərbaycan bunu hərbi siyasi vasitələrlə etdi. Tez-tez sizdən və rəhbərlərinizdən, eləcə də yüksək rütbəli rəsmilərinizdən eşidirdim ki, münaqişənin hərbi həlli yoxdur. Mən isə deyirdim, var. Tarix göstərdi ki, mən haqlıydım. Var idi. Fikrimcə, hərbi variant yoxdur deyənlərin indi özləri anlayır ki, var idi. Çünki onlar sadəcə mövcud vəziyyəti olduğu kimi saxlamaq istəyirdilər. Minsk qrupuna həmsədr olan ölkələrin prezidentlərinin bəyanatları olub.
Məncə bu təxminən 10 il əvvəl baş verib. Biz həmin bəyanata dəstək verdik. Çünki o müəyyən ümidlər yaratdı. Onlar bircə bəyannamə ilə çıxış etdilər və bildirdilər ki, status quo qəbul edilməzdir. Biz dedik, bəli. Yaxşı bəyanatdır. Gəlin onun üzərində işləyək. İndi isə bunu Ermənistana deyin. Mən sizə və sələflərinizə nə qədər deyirdim ki, gedin deyin ermənilərə çıxsınlar. Onlara təzyiq göstərin. Nə qədər mən ölkələrinizin yüksək rütbəli rəsmilərinə bunu deyirdim. Gedin deyin onlara, təzyiq göstərin. Hələ ki gec deyil. Lakin nə baş verdi? Müəyyən vaxt keçdi. Ölkələrinizin liderləri bu sözləri dəyişməyə başladı. Onlar artıq status quo-nun qəbul edilməzliyi barədə danışmadılar. Onlar dedilər ki, status quo dayanıqlı deyil. Bu, o deməkdir ki, status quo onlar üçün qəbul ediləndir. Bunu hansı başqa formada izah edə bilərik? Onlar Akvilada, Muskoka'da söylədilər ki, status quo qəbul edilməzdir. Sonra da onlar başladı ki, status quo dayanıqlı deyil. Bu, o deməkdir ki, status quo artıq qəbul edilir. Bir çox siyasətçilər hesab edirdilər ki, sülhün qorunması üçün yeganə yol status quo-nun qalmasından keçir. Biz isə bunu dəyişdik. Biz göstərdik ki, status quo güc yolu ilə, şücayət, müdriklik, siyasət, səylərin səfərbər olunması, Azərbaycan xalqının həmrəyliyi, Azərbaycan hökumətinin iradəsi, Azərbaycan xalqının əzimkarlığı, Azərbaycan əskərinin müzəffərliyi sayəsində dəyişdirilə bilər. Haqlı olduğumuzu göstərdik. Sonradan isə əlbəttə Ermənistan kapitulyasiya aktına imza atmağa məcbur edildi. Onlar bunu heç vaxt könüllü imzalamazdılar. Biz onları məcbur etdik. Minsk qrupu yox, biz. Və Prezident Putin. Bu, reallıqdır. Prezident Putinin müdaxiləsi və səyləri olmasaydı, bugün ehtimal ki, vəziyyət başqa cür olardı. Lakin biz planlaşdırdığımıza nail olduq. Biz bütün 7 işğal olunmuş əraziləri qaytardıq. Biz qədim Azərbaycan şəhəri Şuşanı qaytardıq. Biz Hadrut qəsəbəsini qaytardıq. Xocavəndin bir hissəsini qaytardıq. Suqovuşanı və digərlərini qaytardıq. Əslində planlaşdırdığımıza nail olduq. Hazırda isə Rusiya sülh məramlıları oradadılar. Onlar öz fəaliyyətlərinə başlayıblar. Vəziyyət müəyyən dərəcədə sabitdir. Baxmayaraq ki, indi mənə məlumat verilib ki, dünən bəzi terror aktları ya erməni yaraqlıları, yaxud Ermənistan ordusu adlandırdıqları qalıqlar tərəfindən törədilib. Bu, əlbəttə ki, narahatlıq doğurur. Mənə elə gəlir ki, Ermənistan yenidən başlamağa heç bir vəclə cəhd etməməlidir. İki gün əvvəl şanlı qələbəmizə həsr olunmuş hərbi paradda mən söylədim ki, əgər Ermənistan faşizmi yenidən baş qaldırarsa, biz onun başını dəmir yumruqla yaracaq. Buna görə onlar çox diqqətli olmalıdır ki, hər hansı hərbi əməlləri planlaşdırmasınlar. Bu dəfə biz onları tamamilə darmadağın edəcəyik. Bu, heç kəs üçün sir qalmalı deyil. Lakin ümid edirəm ki, bu baş verməyəcək. Bir sözlə, sülh məramların missiyası qüvvədədir. Bilirsiniz ki, sülh yaratma əməliyyatları müzakirə olunmuş razılaşmanın, Madrid prinsiplərinin bir hissəsidir. Lakin biz bunu heç zaman ciddi müzakirə etməmişik. Anji bir veteran kimi bunu bilir. Biz həmin mövzuya hətta heç vaxt toxunmamışıq. Biz sadəcə ümumi şəkildə fikir mübadiləsi etmişik. Sülh məramların tərkibi necə ola bilər, hansı ölkələri onlar təmsil edə bilər, onlar qonşu yaxud həmsədr ölkələr olmalıdır. Fikirlər müxtəlif idi. Şəxsən mən bu haqda heç zaman fikri söyləməmişəm. Çünki deyirdim, bu hələ tezdir. Biz ilk öncə münaqişəni həll etməliyik. Biz heç zaman sülh məramlara etiraz da etməmişik.
Biz dedik, bəli, sülh məramlılar gəlsin və müəyyən vaxtda mülkü şəxsləri, erməniləri və azərbaycanlıları qorusun. Bu elə baş verir. Hazırda sülh məramlı əməliyyatlar Rusiya tərəfindən aparılır. Ermənistan və Azərbaycan da bunu dəstəkləyib. Eyni zamanda bildiyiniz kimi biz artıq Azərbaycanın Ağdam rayonunda monitoring mərkəzinin yaradılması mərhələsindəyik. Bu məsələ noyabrın 10-da imzaladığımız bəyannamədə əks olunub. Türkiyə-Rusiya monitoring mərkəzi ateşkəs rejiminə nəzarət edəcək. Fikrimcə bu regional əməkdaşlığın çox yaxşı təzahürüdür. Həmçinin Türkiyə və Rusiya arasında çox məqbul əməkdaşlığın rəmzidir. Bu artıq reallıqdır. Eyni zamanda qaldırmaq istədiyim sonuncu məqam və əminəm ki, siz bu haqda eşitmisiniz. Bizim gələcəklə bağlı fikrimizdir. Yəni, regionun gələcəyi ilə bağlı demək istəyirəm. Mən artıq bir neçə dəfə ictimaiyyət qarşısında bu məsələni qaldırmışam ki, regiona yeni canlanma gətirilməlidir. Regionda yeni inkişaf olmalıdır. Azərbaycan buna hazırdır. Azərbaycan iqtisadi və hərbi nöqteyi nəzərindən güclüdür. Ölkəmiz çox geniş beynəlxalq dəstəyə malikdir. Ölkəmiz bugün BMT-dən sonra ikinci ən böyük beynəlxalq təşkilata qoşulmama hərəkatına sədrlik edir. Əlbəttə, biz bunu işimizin bir hissəsi kimi icra edəcəyik ki, uzun müddətli sabitlik və təhlükəsizliyi təmin edilsin. Lakin əlbəttə ki, bu həmçinin Paşinyanın rejimindən, yaxud da həmin rejimi devirəcək dairələrdən asılı olacaq. Hesab edirəm ki, beynəlxalq ictimaiyyət Ermənistana birbaşa mesaj verməlidir. Birincisi, gələcəkdə heç zaman Azərbaycan xalqının hissləri ilə oynamasın. Yoxsa ağır cəzadan yaxa qurtara bilməyəcəksiniz. Biz səbirliyik. Biz hazırlaşırdıq. Biz bütün işləri lazımınca apardıq. İyulda ilk erməni təxribatına cavab vermədik. Yəni, dövlət sərhədini keçmədik. Halbuki bunu edə bilərdik. Biz avqustdakı ikinci erməni təxribatına səbirlə yanaşdıq. O vaxt onlar insanlarımızı qətlə yetirmək üçün diversiya dəstəsini göndərdilər. Lakin üçüncü dəfə, sentyabrda biz cavab tədbirlərinə keçdik və elə cavab verdik ki, onların Ermənistan ordusunu və demək olar ki, erməni dövlətini məhv etdik və ərazimizdə cinayət rejiminə son qoyduq. Erməni millətçilərin üzdən iraq Artsax xülyalarını dağıtdıq. O mövcud deyil. Paşinyan deyirdi ki, Qarabağ Ermənistandır. O səhv çıxdı və o haqq etdiyinə indi layiqdir. O bu alçalmaya layiqdir. Xalqımız, ölkəmiz qələbə qazandı. Çünki həqiqət və beynəlxalq hüquq bizim tərəfdə idi. Bununla mən sözlərimi yekunlaşdırıram ki, sizi dinləyim. Çünki bura gəlmək sizin ideyanız idi. Bunu bir daha kameralar qarşısında deyə bilərəm. Mən Minsk qrupunu səfərə dəvət etməmişəm. Lakin mənə məlumat verəndə ki, Minsk qrupu gəlmək istəyir, dedim, gəlsinlər, etiraz etmirəm. Bəlkə onların mənə sözləri var. Əgər siz bunu kamera qarşısında söyləmək istəyirsinizsə, buyurun. Əgər istəmirsinizsə, mən onlara deyim, getsinlər. Necə istəsəniz? Buyurun, sizi dinləyirəm. Cənab Prezident, biz sizi diqqətlə dinlədik. İlk öncə, bugün xüsusi gündür, dekabr ayıdır. Atanızla görüşməyim xatirimə gəlir.
Paris'te Prezident Chirac'la görüş zamanı oradaydım. Ve ben o vaxt aparılan danışıqlarda iştirak edirdim. Biz anlayırıq sizi. Siz de indicə qeyd etdiyiniz kimi həmsədr ölkələr son 28 il ərzində bacardıqları qədər öz mandatını icra etməyə çalışmışlar. Bu mandat əsasında iki tərəf arasında məsələnin nizamlanmasına şərait yaratmalıydılar. Mən sizin tərəfinizdən verilən maraqlı təklifləri yüksək dəyərləndirirəm və biz bunun üzərində çalışacağıq və tərəflərin iradəsinə uyğun olan variantı tapmağa vasitəçi olaraq çalışacağıq. Mənim hökumətim qırığına son qoyan atəşkəsi alqışlayıb. Biz noyabrın 9-undan 10-una keçən gecə əldə olunmuş razılaşmanın bütün müddəalarına çox müsbət yanaşırıq. Hadisələrin cərəyan etməsinin yeni gündəliyini anlayırıq. Siz də qeyd etdiniz ki, regiona qərəzsiz və kollektiv qaydada sabitliyin, rifahın gətirilməsi üçün tamamilə yeni bir vəziyyət yaranıb. Bütün qalan məsələlər üzərində Minsk qrupunun işləməsinə gəldikdə bu tam sizdən asılı olacaq. Bəli, bunun üçün yaxşı zəmin var. Biz keçid mərhələsindəyik və gələcək planlar tərtib oluna bilər. Mən əlbəttə ki, sizin də açıq şəkildə söylədiyiniz fikirləri öz hökumətimə məruz edəcəm. Əlbəttə ki, Bakıda olmağımız belə başa düşünürəm ki, dəvət əsasında olub. Dəvət olmasaydı, mən gəlməzdim. Ola bilsin, bu missiyanın təşkilində yazışmada qeyri-aydınlıq olub. Lakin mən bizi bu görüşdə qəbul etdiyinizə görə sizə təşəkkürümü bildirmək istəyirəm. Mən sözlərinizi lazımı qaydada prezidentimə və hökumətimizə çatdıracağım. Sağ olun. Bugün bizi burada qəbul etdiyinizə və səmimi qonaqpərvərliyinizə görə təşəkkürümü bildirmək istəyirəm. Həmçinin mövqeyinizi çox aydın ifadə etdiyinizə görə minnətdarıq. Həmkarım söylədiyi kimi biz bunu öz hökumətlərimizə məruz edəcəyik. Sizin söylədiyiniz sözlərə və açıq verdiyiniz bəyanata gəldikdə anlayırıq ki, hazırda yeni vəziyyət yaranıb. Hamımız anlayırıq və etiraf edirik ki, indi qarşımızda yeni reallıqdır. Hesab edirəm ki, sizinlə söhbət aparmağımın əsas səbəbi sizin mövqeyinizi daha yaxşı anlamaq idi. Siz həmin mövqeyi açıqladınız və birazdan sonra biz hadisələrin sonra necə cərəyan edəcəyi ilə bağlı təfərrüatları müzakirə edəcəyik. Hazırda cari vəziyyət fərqlidir. Bilmək istərdim, siz gələcəyi ümumiyyətlə necə görürsünüz? Və xüsusən də Madrid prinsiplərində deyilir ki, xətlər və kommunikasiyalar açılsın, münasibətlər yenidən qurulsun, regionda bütün xalqlar üçün müsbət mühit yaradılsın. Əgər bunlar sizin mövqeyinizin bir hissəsidirsə, onda fikrimcə buna nail olunmasında bizim və ölkələrimizin oynayacağı rol ola bilər. Biz bunu sizdən eşitmək istərdik. Gələcəkdə hansı addımlar atmaq istəyirsiniz? Bildiyiniz kimi bundan sonra biz İrəvana gedəcəyik və digər tərəflə də eyni söhbət aparacaq. Bizim daha təfərrüatlı müzakirələrimiz olacaq. Sağ olun. İcazənizlə, cənab prezident, Minsk qrup həmsədrlərinin sizinlə görüşmək fürsətinə görə çox minnətdaram. Rusiya bildiyiniz kimi əldə edilmiş üç tərəfli razılaşmanın iştirakçısıdır. Həmin bəyannamənin müddəalarının icrasına xüsusi önəm verir. Fikrimcə, bu sənədin tam icrası üçün hələ də görüləcək işlər var. Onlar siz söylədiyiniz kimi, cənab prezident, insanların, yəni məcburi köçkünlərin öz yerlərinə qayıtmasına, bölgənin dinç yolla yenidən qurulmasına aiddir. Və əlbəttə ki, o, sizin də təsvir etdiyiniz kimi, bölgənin sülh şəraitində
dinç yolla və uğurlu şəkildə inkişafına aiddir. Minsk qrupuna gəldikdə, hökumətimiz hər zaman bu qrupun vacibliyini qeyd edib. Bu səbəbdən biz iştirak etmişik və bu gündə qrupda iştirak edirik. Hesab edirəm ki, qrupun birgə mövqeyi bu yaxınlarda Minsk qrupu həmsədr ölkələrinin nümayəndə heyətlərinin rəhbərləri tərəfindən 3 dekabr tarixli bəyanatında ifadə olunmuşdu. Bu sənəddə ümumi münasibət bildirilir və biz istənilən sahədə, eləcə də cənab prezident, bugün söylədiyiniz kimi, yenidən qurma kimi məqsədlərin icrasında bacara biləcəyimiz yardımdan çox məmnun olardıq. Sağ olun.